Hər vaxtınız xeyir olsun. 8 sot torpaq sahəsində kupçalı 4 otaq həyət evi satılır. Həyətdə 4-ün 7-yi hovuzda inşa olunub, qarşısında eyvanı da var, həyətdə manqalnisi də var. Bu hissədə bağ sahəsi kimi saxlanılıb və bir neçə dekorativ və meyvə ağacları da var. Yerləşmə yeri Xəzər rayon Buzovna qəsəbəsidir. Ayda Parkın arxa hissəsindədir. 322 nömrəli məktəbə çox yaxın məsafədə yerləşir. Evin dörd bir tərəfinə də keçid var. Ətrafda tam yaşayışdır, yolu da asfaltdır. Həyətə bir neçə maşın rahatlıqla daxil olur. Daxil olaq evə. Qoşadaş inşa olunub. Bütün evdə istif oldu və burada eyvanı, eyni ilə eyvanı da istif oldu. Və burada evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Tavanın hündürlüyü 3,20-dir. Girişdə sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır və mətbəxdən də eyvana çıxış var. Sağ tərəfdə bir otaq. İkinci yataq otağı. Hamam və sanitar qovşaq ikisi birlikdə. Aksesuarları və duş kabini quraşdırılıb hazırdır. Və üçüncü yataq otağı. Girişdə sol tərəfdə isə qonaq otağı. Evin yerləşmə yeri Xəzər rayon Buzovna qəsəbəsidir. Ayda Parka və Nihat Marketə yaxın məsafədədir. 8 sotda inşa olunub, 4 otaqdan ibarətdir. Sənəd kupçadır, qiyməti 250 min manat. Qiyməti yenidən qeyd edim, 250 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.